Səhətimiz əl verirdi, gelirdik hər əmiz bir tərəfdə 5 mart, 3 mart günləri gətirirdik. Da biz de belədən sonra oğlum eləyirdi hamısını evdə. Kanalımıza müraciət edən Bərdə rayon sakini Elxan Nəcəfli bildirir ki, onun oğlu Orxan Həsənli vətən müharibəsi başlayan zaman könüllü olaraq ordu sıralarına qoşulub və vətənin müdafiəsi uğrunda vuruşub. Ata əlavə edir ki, Orxan evin tək oğlu olsa da hal-hazırda təxris olunmuyub və Şuşada vətəni qorumağa davam edir. Əməkdaşımız ailənin çətin durumda yaşamasını görüntüyə alıb. Ailə qeyd edir ki, hazırda səhətləri imkan vermədiyi üçün çalışa bilmirlər və buna görə də dolanmaqda və dərmanlarının alınmasında oğlunun dostları yardım edir. Qeyd edək ki, əsgərimizin anası şəkər xəstəsidir və buna görə də gözünün biri görmə qabiliyyətini itirib. Digər vasitəsilə isə qismən görür. Ailə kanalımız vasitəsilə aidiyyatı qurumlardan yardım istəyir. Qardaşımız hal-hazırda Xan kəndində, Şuşada və digər işğaldan azad olmuş ərazilərdə fəal iştirak edib, hal-hazırda da Şuşadadır. Və onun anası, atasıdır. Yəni evə gəlir, gətirən bu iki şəxs, üzr istəyirəm, evə gəlir, gətirən İlhan olsa da bu günləri bu iki şəxs, bax gördüyünüz belə bir şəraitsiz nimdaş belə bir yerdə yaşayır. Atanın səhhətində problemləri var. Yəni həm də bizim bu müraciətimiz ondan tərindir ki, yəni Orxan özü olanda işləyirdi, dolanırdı. Qorun əlimizdir, qorumuz evə çörək gətirirdi. Mən elə bir ki, xəstələnəndə o qaçırdım. Sən buyruğun indi bu saatlarım o döyüş bölgəsində. Valla dəqiq də bu saat haradadır, necədir, onu da bilmək. Çünki bəs arada dolansılar? Arada bəridir. Allah yaxşılara dəyməsin. Cəmat kimi. Cavanlarımıza, bəli. Namaz qılan çoxlar ki, əl atırlar, kömək edir. Namaz qılan oğlumun dostları, Allah onları ilə bir müşküllərini asan eləsin. Valla, həkim kurudur, həkimdir, dava dərmandır, hamısın. Özüm də deyil, şəkər xəstəsiyəm. Gözüm bir tutulur. Pensiyalısınız ama? Yox, gedirəm deyirlər ki, gəli kolun qırılsın, qılçan qırılsın, ondan sonra sağ əlindir. Yoldaşın pensiyalıdır? Bir dənə 80 manat veteranlıq alır. Veteranlıq. Qarabağ müharibəsində iştirak edir də. Millətimiz qürurlu millətdir. Nez demək edemək istəmir. Ancaq elə ki, bıçaq yerli bir sümiyyədir ənəndə, o da o qürurdan keçir. Yəni, sabah qapını döyürlər ki, kiftan səni gətirir ki, bir belə qazın puludur, suyun puludur, bunu ödəyir. Gəlir istəyirlər o mən gedənlər? Bəli, niyə istəmirlər? Biz indi gücümüz çatandan eləyir. Gəlir qazındır, kommunaldır, işıqdır, bunların hamısını geri ödəyəsən ki, indi kiçiyimiz oxuyur, internet bağlanır, onu da geri pulunu ödəyəsən ki, açılsın ki, onlar oxuya bilsin. Bəli, son beşiyimiz oxuya bilsin. Söz işlə bağlı zat müraciət eləmişsən mi, əmək və anı söz son müraciətləsin? Aprel ayının 21-dən bu ildən, 2020-ci il tarixdən təzədən getdim, orada müraciət edildim, təzələndi, sənədləri verdim, adım orada gedir, işsiz ki. 190 manat verdilərsə? 190 vermədilər ki, 80 manat alır. Ailənizdə də sizə, yəni yoldaşım mənim kimizə 80 manata elə bir 190 bağlanır. Hə, o deyirlər 80 manata alsasın, bir gəlir. Mənə gəlir ki, alır, dan yoldaşın alır. 800 manat nəzərdə. 40 manat sənindir, 40 manata yoldaşının. Onunla dolanmaqlar günün heç 30 qəpik düşmür. Yığırlar, şomalıyırlar, gəl mənim dava dərmanımı, gəl onun dava dərmanımı, hamısını. İstəyir, bax yoldaşımın. Qonşudan gələn payda qarında özünü bax. Yox, qadınam, gərək adamın özünün evinə, öz qazancı ola, işləyirdik, yəni səhətimiz əl verirdi, gelirdik hər əmiz bir tərəfdə 5 mart, 3 mart günləri gətirirdik. Da biz də belədən sonra oğlum eləyirdi hamısını evdə. İşləyirdi, oğlum dönərdi işləyirdi. Dönərçi ustadı, hə. Orada işləyirdi, o dolandırırdı. Da o da gelib könüllü gelib, heç bizim xəbərimiz olmuyub. Yoldaşımın bir gözü tamam görür. Ma indi əlilik düşürdü. Gedirəm deyirlər ki, o şəkərdir, şəkər. Gərək ya qılçan qırıla, kəsilə, ya da əl. Ondasa bu göz də əlində, göz də ən əsas şeydir. Xatırladım ki, bunların ailə övladları, Nəcəfli İlxan, Orxan oğlu, Orxan İlxan oğlu, hal-hazırda Şuşada torpağımlarımızın keşiyində durubdur və bizləri qoruyur və hər birinizdən xahiş edirəm ki, gəlin, dəstək olun.
Və həmçinin Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən, mən təbibdən burada müraciət edirəm. Yəni, ailənin işlə təmin olunması, məşğulluqla təmin olunmasına bağlı öz köməkliyinizi göstərin. Təbib də ən azından ananın pensiya təyinatı ilə bağlı, yəni həkimlə bağlı nəsə işlər varsa, müalicəsi, əməliyyatı öz üzərinə götürməyini xahiş edirəm.